أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله عليكم السلام ورحمة الله وبركاته. Bugün inşallah 40 hadis kitabından, İmam Nevevi'nin 40 hadis kitabından 7. hadisi götürürük. 7. hadiste de belədir ki, An Ebi Rukiyyete Temim ibn-i Evsin iddari radiyallahu anhu, Ennen Nebiyye sallallahu aleyhi ve selleme qal, Ed-dinun nasiha, kulna limen, qala lillahi ve li kitabihi ve li rasulihi ve li a'immetil muslimine ve ammetihim, ravahu muslim. Temim ibn-i Evsin iddari radiyallahu anhu, rivayet edilir ki, Peygamber sallallahu aleyhi ve sellem belə demiştir. Din nəsiyyətdir. Və biz soruşduq ki, kimin üçün ya Resulallah? Və Peyğəmbər sallallahu aleyhi ve sellem də dedi ki, Allah üçün, onun kitabı üçün, onun rəsulu üçün, ha belə müsəlmanların rəhbərləri üçün və bütün müsəlmanlar üçün. Və bu hədisi də İmam Müslim öz səhhində rivayet eləmişdi. Və rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, din nəsiyyətdir. İmam Müslimdə keçən rivayətdə. Və İmam Əhmədin Musnədində keçən rivayətdə Peyğəmbər sallallahu aleyhi ve sellem din nəsiyyətdir sözünü 3 dəfə təkrar edir. Yəni bu da nəsiyyətin dində nə qədər önəmli olduğu anlamına gəlir. Yəni dində nəsiyyət çox önəmlidir. Nəsiyyət vermək və nəsiyyəti dinləmək, nəsiyyəti qəbul etmək ümumiyyətlə nəsiyyət dində çox önəmlidir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, burada din nəsiyyətdir. Yəni nəsiyyət eləmək dinin əsas dayaqlarından biridir. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, həcc Arafadır. Yəni Arafa Zilhiccənin 9-u Arafada durmaq dinin həccin əsas dayaqlarından biridir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, həcc Arafadır. Və yaxud Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dua ibadətdir. Yəni ibadət duanın əsas dayaqlarından biridir. Və eləcə də Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, din nəsiyyətdir. Yəni nəsiyyət dinin əsas dayaqlarından biridir. Və burada din deyəndə nə nəzərdə tutulur? Din deyəndə Cəbrail əleyhissalamın hədisi, yəni bütün İslam dini nəzərdə tutulur. İslam, iman və bir də ehsan. Yəni necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrail əleyhissalamın hədisində nə deyir? Deyir ki, "Ətəkum yuəllimukum dinakum." Deyir ki, gəldi ki sizə dininizi öyrətsin. Yəni din deyərkən İslam, iman və ehsan nəzərdə tutulur. Və bu hədisin şərhinə baxanda yəni burada bütün yəni din deyəndə həm əqidə, həm ibadət, həm davranışlar, bütün əməllər qəsd olunur. Və hədisin şərhində Əbu Amr ibn Salahın şərhinə baxaq birinci. Və burada rahiməhullah deyir ki, nəsiyyət dərin məna ifadə edən bir kəlmədir. Və bu nəsiyyət edənin nəsiyyət edilənə çoxlu xeyir arzulamasını və onu xeyirli işlərə yönəlməsini əhatə eləyir. Yəni, hədisdə Allah üçün nəsiyyət deyildikdə nə nəzərdə tutulur? Yəni, Allahın tək ilah olduğunu qəbul etmək. Onun kamil və uca sifətlərə sahib olduğuna və bütün nöqsanlardan uzaq olduğuna etiqad eləmək. Üstəlik ona itaat etmək, onu səmimi qəlbdən sevmək, bir kimsəni yalnız onun xatirinə sevmək və bir kimsəyə də yalnız onun xatirinə nifrət eləmək, günahlardan uzaq durmaq, ha belə ona küfr edən və onlara yardım edən kafirlərə mübarizə aparmaq, üstəlik başqa müsəlmanları da buna təşviq etmək qəsd edilir. Və Allahın kitabı üçün nəsiyyət deyiləndə nə qəsd edilir? Yəni Allahın kitabına iman gətirmək, onun şənini uca tutmaq, onu öyrənib başqalarına öyrətmək, onu doğru şəkildə təzvidlə oxumaq, əmirlərini yerinə yetirib qadağalarından çəkinmək, təfsiri araşdırmaq və ayələrinin mənasını başa düşməyə çalışmaq, başqalarını da buna dəvət etmək, ha belə kitabı təhrif etmək istəyən və ona tənə edən sapıqların cavabını da vermək qəsd edilir. Və Allahın rəsulu üçün nəsiyyət deyiləndə nə qəsd olunur? Və burada da onun və onun təbliğ etdiyinə iman gətirmək, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem təbliğ etdiyinə iman gətirmək, onu uca tutmaq və tərifləmək, ona itaat etmək, öyrənib başqalarına öyrətməklə onu yaşatmaq, üstəlik onun kimi əxlaqlı və ədəbli olmaq, ha belə ona və onun sünnəsinə nifrət edənlərə ədavət bəsləmək, onu və onun sünnəsini sevənləri, xüsusilə də onun əhli beytini, səhabələrini sevmək nəzərdə tutulur. Müsəlmanların rəhbərləri üçün nəsiyyət deyildikdə isə idarəçilikdə olanlara dəstək vermək, onlara itaat eləmək, şəriətə müxalif olmayan məsələlərdə başçılara itaat eləmək, onlarla mülayim şəkildə davranmaq və mülayim şəkildə nəsiyyət eləmək və onlara qarşı üsyan etməmək nəzərdə tutulur. Bütün müsəlmanlara nəsiyyət deyildikdə isə ixtiyar sahiblərindən başqa bütün müsəlmanlar qəsd edilir. Yəni onlar üçün nəsiyyət deyildikdə isə
onları xeyirli işlərə yönəltmək, onlara dini və dünyavi işlər öyrətmək, onların eyblərini gizlətmək, onların düşməni ilə ədavət aparmaq və onlara düşmənə qarşı yardım etmək, onları aldatmamaq, həsəd aparmamaq, özü üçün istədiyini onlar üçün də istəmək, Habelə istəmədiyində onlar üçün istəməmək qəst edilir. Allah üçün deyəndə nəsiyyət, yəni Allahın haqqını layiqincə ödəmək lazımdır. Allaha dəvət eləmək lazımdır insanları, tövhidə dəvət eləmək lazımdır. Yəni, bir bidətçi nəsiyyət eləyirsə, onun nəsiyyəti Allah üçün sayılmır. Məsələn, bir kəs sapıq yola, şirkə, küfrə dəvət eləyirsə, onun nəsiyyəti Allah üçün sayılmır artıq. Çünki Allah üçün nəsiyyət nədir? İnsanları doğru yola dəvət eləmək, tövhidə dəvət eləmək, yalnız Allaha ibadət eləyib ona şərik qoşmamaq, Allahı sevmək, Allahdan başqasına dua eləməmək, Allahdan başqasına qurban kəsməmək və s. bunlar nəzərdə tutulur. Yəni Allahın şənini uca tutmaq və insan bilməlidir ki, Allah Subhanahu taala insan üçün hər şeydən xeyirlidir. Və insanın yalnız Rəbbi odur və Allaha ibadət eləyib və ona heç bir şeyi şərik qoşmamaq və Allahın kitabı üçün nəsiyyətə gəlincə isə Quranı öyrənməliyik və ona əməl eləməliyik. Ayşə radiyallahu anhədən soruşulunda ki, Peyğəmbər s.ə.v-nin əxlaqı nə idi? Deyir, Peyğəmbər s.ə.v-nin əxlaqı Quran idi. Yəni, Quranı öyrənib ona əməl eləmək bizdən tələb olunan bir şeydir. Və həmçinin Peyğəmbər s.ə.v-nin dua eləyib deyərdi ki, Allahumma inni a'udhu bika min ilmin la yanfa'. Və Allah s.ə.v-nə sığınardı fayda verməyən elmdən. Fayda verməyən elm nədir? İnsanın bildiyi elmdir ki, ona əməl eləmir. Yəni, sən bir elmi bilirsən və ona əməl eləmirsən, bu fayda verməyən elmdir sənə. Məsələn, insan Quran-ı Kərimdə oxuyur ki, içki içmək olmaz, amma içki içir. Zina eləmək olmaz, zina eləyir. Bu, qiyamət günü onun əleyhinə olacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qiyamət günü kişi cəhənnəmdə bağırsaqları çıxır və o da bağırsaqların ətrafına fırlanır, eşək dəyirmanın ətrafına fırlanan kimi. Və insanlar ona baxıb deyir ki, sən dünyadaykən bizə yaxşı şeylər əmr eləyirdin, sən niyə buradasan? Deyir, sizə əmr eləyirdim, amma özüm eləmirdim. Həsən Əl-Basri öz vaxtında, Həsən Əl-Basri tabin olur, rəhməhullah, öz vaxtına aid, deyir, mənim vaxtında qarilər var ki, deyir, kəş o qarilərdən olmaya. Elə qarilər var, deyir ki, bütün Quranı deyir və bir hərfdə belə xəta eləmir. Ancaq deyir, nə əxlaqında, nə əməlində Qurandan heç nə yoxdur. Yəni, adamın nə əxlaqında, nə də əməlində Qurandan heç nə yoxdur. Yəni, insan Quran əhlinə vaxt olur. Quranı əzbərləyir və onu tətbiq eləyir. Yəni, Quranın əmrlərini yerinə yetirir, qadağalarından çəkinir. Şeyx Abdurazaq maraqlı qissə gətirir, deyir ki, bir dəfə bir az yaşlı uşaq mənə yaxınlaşdı, mənə bir vərəq təqdim elədi və dedi ki, Qurandan olan əmrləri yazmışam və qadağaları da yazmışam. Və Şeyx Abdurazaq deyir ki, mən birinci elə bildim ki, o artıq təlif eləməyə başlayıb, kitab yazmağa başlayıb. Deyir, mən ona dedim ki, bu hələ tezdir. Sən hələ öyrənməyə çalış, çünki az yaşlı uşaq idi. Və əslində, o sadəcə olaraq Qurandan əmrləri və qadağaları yazmışdı və Şeyx Abdurrazaqa göstərirdi. Və eyni ildə hər bir müsəlman bunu eləməlidir ki, baxmalı ki, Allah subhanahu Quran-ı Kərimdə nə əmr eləyir, nədən çəkindilir, nələri qadağan eləyir. Həmçinin Qurana hörmət eləməlidir. Qurana hörmətsizlik eləmək olmaz. Məsələn, baxırsan ki, Quran qoyur, üstünə telefonunu qoyur, üstünə başqa şeylər qoyur, başqa lazımsız əşyalar qoyur. Və yaxud görsən, Quranın qabağında oturur, düz ayağını ona tərəf uzadır. Bunlar hamısı ədəbsizliklərdəndir Quran-ı Kərimə. Məsələn, Quran-ı Kərimə hörmət olunmalıdır, uca tutulmalıdır və oxunmalıdır. Ondan sonra Quran-ı Kərimi dolu şəkildə oxumalıyıq, təzvidlə. Əzbərləməliyik, çünki əzbərlədiyimiz hər bir ayəyə görə qiyamət günü bir dərəcə qalxacaq. Yəni, qiyamət günü dəhşətli bir gündə hər kəs öz hayında olanda ancaq Quran əzbərləyənlərə Allah Subhanahu taala tac yendirəcək. Həmsinin valideynlərinə də. Məsələn, Quran Allahın kəlamıdır. Yəni, şəni də ucadır. Sonra Peyğəmbər s.ə.v üçün nəsiyyətə gələndə Peyğəmbər s.ə.v-in yolunu tutub getməliyik. Ona tabi olmalıyıq. Peyğəmbər s.ə.v bizə nəyi əmr edibsə, onu eləməliyik. Nədən çəkindiribsə, ondan çəkinməliyik. Abdullah ibn Məsud radiyallahu anh, o bir dəfə məscidə gəlir və məscidin çölündə olur. Peyğəmbər s.ə.v məscidin içindəki sahabələrə deyir ki, oturun. Və Abdullah ibn Məsud səsi çöldən eşidir, o da oturur. Yəni, Peyğəmbər s.ə.v-in itaətindən. Yəni, Peyğəmbər s.ə.v bir şeyi deyəndə sahabələr sünnə ilə fərz arasında fərq qoymazdılar. Peyğəmbər s.ə.v eləyibsə, eləyirlər. Peyğəmbər s.ə.v nəyi qadağan eləyibsə, ondan çəkinərdilər. Nəyi əmr eləyibsə, onu eləyərdilər. Peyğəmbər s.ə.v-ə tabi olmaq
Allah Subhanahu taala Kur'an-ı Kerim'de diyor ki: "Kul in kuntum tuhibbun Allah fettabi'uni yuhibbukumullahu ve yaghfir lekum zunubakum." Der ki siz Allah'ı sevirsinizse mənə tabi olun ki Allah da sizi sevsin ve günahlarınızı bağışlasın. Allah Subhanahu taala əmr eləyir Kur'an-ı Kerim'de peyğəmbər sallallahu aleyhi ve sellem'e tabi olmaq. Və qiyamət günü də peyğəmbər sallallahu aleyhi ve sellem şəfaətçi olacaq öz ümməti üçün. Yəni Allah'a və Rəsuluna itaat olmaq bizə itaat etmək bizə vacibdir. Və həmçinin müsəlmanların rəhbərlərinə nəsihətə gəldikdə isə və yaxud da peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki: "Unsur əhaka zalim vel məzlum." Deyir ki, zalım qardaşına da yardım elə, məzluma da. Məzlumu başa düşdük, zalım nədir? Zalım da ki, yəni onu zülm eləməyə qoymursan. Yəni insan müsəlman qardaşını zülm eləməyə qoymur. Amma məsələn bu rəhbərlərə gələndə fərqlidir. Məsələn rəhbərə hər kəs qalxıb etiraz edə bilməz ki, yəni bu fəsada yol açır. Məsələn rəhbərə qarşı çıxmaq olmaz, üsyan eləmək olmaz, inqilab eləmək olmaz müsəlman rəhbərə qarşı. Bunlar hamısı yəni dinimizdə qadağan olunmuşdur və peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, belini vurub malını əlindən alsa belə eşit və itaat elə. Yəni şəriətə müxalif olmayan bütün məsələlərdə başçıya itaat eləmək vacibdir. Şəriətə müxalif olmayan bütün məsələlərdə başçıya itaat eləmək vacibdir. Ancaq şəriətə müxalif olan məsələlərdə isə itaət olmaz, haramdır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Lə taətə lil məxluq fi məsiyətil xaliq." Deyir ki, Allaha asi olan işlərdə məxluqa itaət eləmək olmaz. Məsələn, başçısı sənə əmr etsə ki, namaz qılma, itaət eləmək olmaz. Oruç tutma, itaət eləmək olmaz. Ancaq şəriətə müxalif olmayan məsələlərdə itaət eləmək vacibdir. Və həmçinin müsəlmanlara nəsihətə gəldikdə isə müsəlmanın müsəlmana olan haqqına, bu barədə olduqca çoxlu hədis var. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, müsəlmanın müsəlman üzərində 6 haqqı var. Səhabələr soruşur ki, bunlar nədir ya Rasulullah? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, müsəlmanla rastlaşdıqda ona salam ver. Yəni salam vermək çox önəmlidir qardaşlar. Yəni insan nə qədər savab qazanır. İnsan özünü bundan məhrum eləməsin. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə səhabələrlə durur və bir nəfər keçir deyir: "Əs-səlamu əleykum." Peyğəmbər sallallahu əleyhi və səlləm salamını qaytarır və deyir ki: "Aşara, 10." Və sonra bir nəfər keçir deyir: "Əs-səlamu əleykum və rəhmətullah." Peyğəmbər sallallahu əleyhi və səlləm onun da salamını qaytarır və deyir ki: "20." Sonra bir nəfər də keçir deyir: "Əs-səlamu əleykum və rəhmətullah və bərəkətuh." Peyğəmbər sallallahu əleyhi və səlləm onun da salamını qaytarır və 30 deyir. Və səhabələr soruşanda ki: "Ya Rasulullah, 10, 20, 30 nə idi?" Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Əs-səlamu əleykum" deyən 10 savabı qazandı. "Əs-səlamu əleykum və rəhmətullah" deyən 20 savab qazandı. "Əs-səlamu əleykum və rəhmətullah və bərəkətuh" deyən 30 savab qazandı. Yəni salam vermək kiçik bir əməldir. Amma insan öz niyyətini düzəltsə, Allah üçün bunu eləsə, yəni hər dəfə salam verəndə hər dəfə nə qədər savab qazanmış olar. Yəni və Allah bilir o savab qiyamət günü tərəzidə nə qədər ağır gələcək. Yəni heç bir əməli kiçik saymaq, kiçik saymaya. Çünki hər bir əməl qiyamət günü sənə fayda verər. Ola bilsin ki, elə bir əməl olar ki, iminlə o əmələ görə sən cənnətə girəsən. Tək bir əmələ görə cənnətə girərsən. Elə bir əməl olar ki, sən onu ixlasla, Allah üçün eləmsən, xırda bir əməl olar, amma sən onun cənnətə girərsən. Məsələn, Bəni İsraildən olan zinakar qadın ölüm ayağında olan itə su verir və o əməlinə görə cənnətə girir. Yəni Allah Subhanahu onun bütün günahlarını bağışlayır və cənnətə girir. Ona görə insan heç bir kiçik işdə, kiçik əməldə belə olsa əməli aşağılamamalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, iman gətirməyənə qədər cənnətə girməyəcəksiniz. Bir-birinizi sevməyənə qədər də iman gətirmiş olmazsınız və sizə elə bir şey öyrədimmi ki, onu eləsəz bir-birinizi sevəcəksiniz. Səhabələr deyir: "Bəli ya Rasulullah." Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, aranızda salamı yayın. Yəni aranızda salamı yayın. Salam vermək çox önəmlidir. Tanıyırsan, tanımırsan, salam ver. "Əs-səlamu əleykum, əs-səlamu əleykum və rəhmətullah, əs-səlamu əleykum və rəhmətullah və bərəkətuh." Kimsə də sənə salam verəndə onu ya olduğu kimi qaytar, necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir, ya da ki gözəl bir şəkildə qaytar. Ondan daha gözəl bir şəkildə qaytar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, müsəlmanın müsəlman üzərində 6 haqqı var. Müsəlman rastlaşdıqda ona salam verir. Dəvət etdikdə dəvətini qəbul elə. Müsəlmanın dəvətinə icabət eləmək də vacibdir. Nəsihət istəyəndə ona nəsihət elə. Yəni bir müsəlman səndən nəsihət istəyirsə, ona nəsihət elə. Sonra asqıranda elhamdülillah deyəndə sən də ona yerhamukallah deyən, yəni Allah sənə rəhm eləsin deyən. Ondan sonra xəstələnəndə onu ziyarət elə.
vəfat eləyəndə də cənazəsinin ardınca ged. Başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir-birinizə nifrət eləməyin və bir-birinizə həsəd aparmayın, bir-birinizə arxa çevirməyin. Yəni həsəd aparmaq subhanallah xəstəlikdir. Həsəd aparmaq qardaşlar yəhudilərin sifətidir. Allah Subhanahu Quran-Kərimdə deyir: "Vədə kəsirun min əhlil-kitab ləv yərdunukum min ba'di imanikum kuffaran hasadan min indi anfusihim." Həsəd eləmək yəhudilərin sifətidir. Yəni müsəlmanın da müsəlman da müsəlman qardaşına həsəd eləyirsə, qoy o öz əməllərinə qayıtsın. Qoy baxsın ki, onun nə pis şeyləri var ki, o bu xəstəliyə düçar olub. Yəni həsəd eləmək həqiqətində çox pis bir, yəni həsəd eləyən adam, həsəd nədir? Yəni sən təmənna eləyirsən ki, Allah Subhanahu sənin qardaşına bir nemət veribsə, sən təmənna eləyirsən ki, o nemət ondan alınsın. Yəni həsəd budur. Kiminsə nəyi var, səndə o yoxdur. Və yaxud olsun səndə də var. Amma sən istəmirsən onda o olsun. Yəni, bu həsəddir və bu da yəhudilərin sifətidir. Və subhanallah, insanlar həm dünyaya görə həsəd eləyirlər. İndi insanlar həm dini məsələlərdə də həsəd eləyirlər. Baxır ki, biri o birisindən əməldə çoxdur, ona həsəd eləyir. Baxır ki, biri o birisindən çox Quran əzbərləyib, çox hədis əzbərləyib, çox dəvəti var və s. həsəd eləyir. Yəni, bu da müsibətdir, həqiqətən bu bəladır. Yəni, Allah subhanahu wa bizi, bizim qəlblərimizi təmizləsin. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir-birinizə nifrət etməyin, bir-birinizə həsəd aparmayın, bir-birinizə arxa çevirməyin. Ey Allahın qulları, qardaş olun. Heç bir müsəlmana 3 gündən artıq qardaşı ilə küslü qalması halal deyildir. Və başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, zənnə qapılmaqdan çəkinin. Çünki zən ən yalan sözdür. Bir-birinizə kələk gəlmək məqsədi ilə malın qiymətini qaldırmayın, bir-birinizə həsəd aparmayın, bir-birinizə nifrət etməyin, bir-birinizlə rəqabət aparmayın, bir-birinizə arxa çevirməyin. Ey Allahın qulları, qardaş olun. Və bu mövzuda hədislər çoxdur. Həmçinin İslam dininin nəsihət olması barədə sələflərdən də gözəl sözlər var. Onların da bir neçəsini zikr eləyək. Fudeyl ibn İyad rəhməhullah demişdi ki, biz çoxlu nafilə namazı qılan və oruç tutan kimsələri yox, əli açıq və qəlbi təmiz olan, üstəlik ümmətə daim nəsihət edən kəsləri xeyirli işlərdə hamını ötüb keçən müsəlmanlardan hesab edirik. Və həmçinin Fudeyl ibn İyad rəhməhullah demişdir ki, mömin adam öz mömin qardaşının eybini gizlədər və ona təklikdə nəsihət edər. Fasiq adam isə mömin qardaşının eybini açar, yayar, onu biabr etməyə çalışar. Məmar rəhməhullah demişdir ki, sənə ən çox nəsihət edən kəs Allah rızası üçün sənin başına bir müsibət gəlməsindən qorxan adamdır. Və Allah subhanahu taala bizim də qəlblərimizi təmizləsin. Allah subhanahu taala bizi eşidib faydalanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.